Reklamlar bitti. Mən istərdim ki, indi zəngimizi qəbul eləyək. Alo. Alo, salam. Salam, xanım. Salam, həkimlərə də salamlayıram. Buyurun. Elə mənim elə bu kanalsıqı ilə sualım var həkimlərə. Buyurun. Bağışlayın, deməli mən 20-25 gün bundan qabaq möhkəm aybaşı qanaxması ilə belə xəstələndim. Elə oldu ki, yəni o 20-25 gün müddətində mən həkimə gedə bilmədim. Möhkəm aybaşı qanaxması oldu. Sonra getdim həkimə, həkim yoxladı, dedi ki, sol yumurtalıqda sulu kista var. Və bu məndə möhkəm, yəni qan azlığı yarattı da. İndi həkim sonra müalicə elədi, bir həftəlik müalicə aldım. İndi şükür ki, yəni qanaxma kəsilib, ancaq ki, indi özümü çox pis hiss eləyirəm, heç bir iş görə bilmirəm. Ürəyim çox döyüşür, hərəkət eləyə bilmirəm, əylə bilmirəm, dura bilmirəm. Əylib duranda yəni ürəyim o qədər narahatdır ki, hətta sol qolum belə quruyur. Yəni mən xahiş eləyərdim 25 yaşınız var da xanım vurğuladınız. Xeyr, 47 yaşım 47 var. 47 yaşınız var. Bəli, indi həkimlərdən xahiş eləyərdim. Yəni düzdür, dərman malicələri alıram o yəni qan artırmağa görə. Dedim, yəni bir otlardan hansısa bir tez qan əmələ gətirən nə isə də, yəni belə çox halsızam ürəyimə görə. Xanım, sizin sualınızı cavablandıracaq, sizə öz məsləhətimizi verəcəyik. İkinci zəngimizi qəbul eləyək. Alo. Alo. Salam xanım. Salam əleyküm. Xanım, o sualım həkimlərədir. Məndə də elə bir qan azlığı var. Deməli, mən qum yiyirəm, bir də ki, spiçkanın yanmışını istəyirəm yemək. Nə yiyirsiniz, xanım? Qanımı yoxlatdırmışam, 42%-dir. Sonra müalicə eləyəndən sonra 70% olub. Xanım, neçə yaşınız var? Necə? Neçə yaşınız var? 26 yaşım var. 26 yaşınız var, qum yiyirsiniz, spiçka çöpünün başını yiyirsiniz, dediniz. Bəli, bəli. Sonra da ki, məndə elə bir analiz qurd vermişəm, qurd analizi. Ləmlə bir də askarit çıxıb məndə, amma hələ müalicəsini eləməmişəm. Ola bilər, ondan olsun. Ola bilər. Ola bilər, indi Ulduz xanım sizin suallarınızı. Bir də menstruasiya olanda mən elə bir çox qan itirirəm, o da ola bilər. Amma ki, heç bir problemim yoxdur. Heç bir probleminiz yoxdur, ola bilsin soyuq dəymədən olsun bu. İndi sizin də suallarınızı cavablandıracaq. Zob yoxdur. Yox, yoxdur artıq. O birinci xanım, sual verən xanım, yəni o dedi ki, indi problemi əsas nədir? Qan azlığıdır. O biri problemləri ginekologla həll eləyib. Qan azlığını bərpa etmək üçün xanıma məsləhət görərdim ki, gicitkanın şirəsindən istifadə etsin. Nəyə görə? Yəni bu tam ona uyğundur. Çünki qanın yaranmasında iştirak edən elementləri demək olar ki, 100% hamısı gicitkanın tərkibində var. B12 var onun tərkibində, folturşusu var. Folturşusu birlikə əsas dəmirin sorulmasına görə lazımdır. Dəmir var onun tərkibində, kobalt var gicitkanın tərkibində. Yəni bunlar hamısı olduğuna görə gicitkanın şirəsindən istifadə etsin. Həm də ki, xanım artıq qan axımaya meyillidir, yəni gicitkan həm də qan kəsici xüsusiyyətə malikdir, tərkibində K vitamini vardır, qanın laxtalanmasında iştirak edir. Bir dənə mənfi cəhətdir, yəni kimdə biraz laxtalanma əmsalı yəni çoxdursa, onlara biraz yəni gicitkan əks göstərsə, o da uzun müddət qəbul etdikdə. Demək, gicitkanın təzə halda qoy xanım hardansa əldə etsin, toplasın, onu yumaq lazımdır, sonra onu şirəsini çıxartmaq lazımdır, ət maşınına keçirir, şirəsi çıxarılır, birin birə nisbətində təmiz bala qarışdırıb soyuducuya qoysun. Gündə 3 dəfə 2 xörək qaşığı yemək vaxtı. Yeməkdən bir 15-20 dəqiqə əvvəl 2 xörək qaşığı onu qəbul edir, sonra yeməyini yeyir. Çox gözəl qan artırır, yəni bundan istifadə etsin. Bir də xanımda sulu kista var, mütləq o kistanın müalicəsi ilə məşğul olsun. Yoxsa onda yenidən o qanaxma ola bilər, yenidən həmin o qan azlığı ola bilər. İkinci zənglə bağlı, xanımda dedi ki, qanı aşağı düşür. Nə ilə bağlı dedi? Qanı aşağı düşür, bu spiçka çöpü yiyir, analizdən verir, qurt çıxır. Bir də qurtları var, bəli. Əlbəttə, biz bayaq da qeyd etdik ki, elə qan azlığının bir səbəbi də bağırsaq qurtlarının olması, xüsusən askaritlərin olması qan azlığına səbəb ola bilər. Yəni, qanın həmin iştirak edən o elementlərin sorulmasının qarşısını alır. Buna görə də nə qədər onda askaritdən müalicə olunmayıbsə, ləmlədən müalicə olunmayıbsə, qan azlığı davam edəcəkdir. Birinci növbədə ondan müalicə olunsun. Bir də o menstrual pozğunluq var. Disfunksiya ola bilər adicə. Yoxlatsın, zobun yoxlatsın, hormonların yoxlatsın. Ola bilər ki, uşaqlıqda hər şey normaldır, amma hansısa prolaktini yoxlatsın. Yəni, bunları yoxlatmaq lazımdır və ona qarşı da müalicə götürməlidir. Ulduz xanım, mən görmüşəm ki, aylı uşaqlar, iməkləyən uşaqlar, hansısa dəmir çatmırsa, nə çatmırsa, nə isə mən gözümüz şahidi olmuşam ki, pləkanı,
oturub soğurub uşaq. Mənə deyiblər ki, onda neyse çatışmır ki, o elə bir hərəkət edirdi. Amma 26 yaşında xanımın qum yeməsi, spiçka çöpünün başını yeməsi, bunda nə çatışmamazlıq var ki? Yəni, məsələ bu... orasındadır ki, Suya xanım, bu o insanların özündən asıl deyil. Ümumiyyətlə, canlıların əksəriyyətində təbiətdən gəlmə, hansı elementlər, hansı maddələr çatmırsa, insan, yəni canlılar onu kompensasiya eləməyə çalışır. Və təbii ki, insanda bu daha düşünülmüş şəkildə hansısa qidaların seçilməsi ilə baş verir və bəzi hallarda anemiya xəstəliyi olan insanlarda yəni bu hallar baş verir. Yəni tabaşiri yeyirlər, bəzən torpaq yeyirlər, bəzən cil yeyirlər. Yəni bu bəzən divarın qaşıyıb oradan istifadə olunur. Bunlar var, real praktika, əhəngiyyənin əvvəli. Bunlar real praktikada, yəni tibb bunu təsdiq edir ki, bu maddələrin çatışmadığıda insanlar bu qidalanmaya üstünlük verirlər. Və burada əsas faktor kimi, yəni qan azlığı və hansısa mikroelementlərin çatmamazlığıdır. Və yaxşı olar ki, həmin mikroelementləri, yəni digər qida vasitələri ilə əvəz eləsin. Yəni bu mümkündür ki, əslində təbii qidalanmanı artırmaqla bu vitamin çatışmamazlığı, mikroelementlər çatışmamazlığı bərpa olunsun. Yəni bunun üçün də xüsusən yəni indiki dövrdə daha rahatdır. Çünki meyvə tərəvəzin yəni bollaşma dövrüdür və getdikcə daha çox olacaq. Yəni bu dövrdə daha çox meyvə tərəvəzə üstünlük verilməlidir. Xüsusən yəni ümumiyyətlə bitki dəmləmələri il boyu istifadə oluna bilər. Yəni Ulduz xanım da qeyd elədi, indi gicikanın hal-hazırda yaşıl olan dövrüdür və əgər onu əldə edə bilmirsə, yəni apteklərdən Erbaflora şirkəti istehsal edir gicikan yarpağının qablaşdırılmış formada və ümumiyyətlə qan azlığında bir sıra məhsullarımız var ki, onlardan yəni məsəl şəfa vitamini istifadə edə bilər və yaxud da və yaxud da müxtəlif məcunlar var fitoklublarda, onlardan istifadə edə bilərlər. Eyni zamanda müxtəlif bitki dəmləmələrin, məsələn, gicikanın özü, gülün baharın dəmləməsi, eyni zamanda yatıq qanqal otu da vitaminlərlə zəngidir, şirin biyan kökü. Yəni bunların hərəsindən biri isə götürüb və eyni zamanda it burnu qatmaları da yaxşı olar. Əgər təzyiqləri çox aşağı deyilsə, onda Məkkə gülünün çiçəklərinə də qata bilərlər. Yəni bu bitkilərin hərəsindən bir hissə götürüb, dəmləyib, gündə 2-3 dəfə qəbul edə bilərlər. Və bundan əlavə olaraq mən vurulamaq istərdim ki, tutun yetişən vaxtıdır. Qara xar tutun suyunu, şirəsini çəkərək özünü də qəbul eləmək, amma özünə əlavə qan azlığı olan uşaqlara şirəsini vermək, içirtmək daha çox xeyirlidir. Mən istərdim bir SMS gəlib bizim Facebook ünvanımıza, onu sizin nəzərinizə çatdırım. Salam, mənim böyrəklərimdə qan ağımı var. Qan ağımı, mən bunu... Axımı yəqin. Axını mı? Neysə, belə bir şey yazıb. Var, hemoqlobin azalır, eritrositlər. Hə, eritrositlər çıxıb, onu da tapan yoxdur. Haradan gəlir qan? Qan axını haradan gəlir? Axını yazmaq istəyib. Qan axıma yazmaq istəyib. Hə, qan axıma yazmaq istəyib. Qan axını haradan gəlir? Bilinmir, sizdən kömək istəyirəm. Yəni, o deyə bilməz ki, bu sırf böyrəklərdəndir qan axma. Onun sidiyində yəqin qan olur ki, bundan əlaqələndirir ki, qan haradasa. Sidik yollardan da qan axması ola bilər, böyrəklərindən də ola bilər. Böyrəklərdə o vaxt olur ki, orada kiçik kristallar olur, nəsə qəbul edəndə bunlar tərpənirlər, cızır, azca qanda eritrositlərin miqdarı olur. Bir də o eritrositləri sidik analizində yoxlayanda orada ona diqqət yetirməlilər ki, şəkildə formasını dəyişmiş eritrositlər olur və dəyişməmiş eritrositlər olur. Əgər dəyişməmişsə, yəni sağlam eritrositlər varsa, bu qorxulu bir xəstəlik deyil, sadəcə olaraq hər hansı bir cızmanın nəticəsində, daşın qumun nəticəsində qan axmadır, bu asan müalicə olunan bir şeydir. Amma şəklin dəyişmiş eritrositlər olduqda, onda artıq böyrək xəstəliklərindən, qlomerulonefritdən şübhələnmək lazımdır və ona qarşı ciddi müalicə götürmək lazımdır. Bir sual da nəzərinizə çatdırım. Salam, 19 yaşım var, dilimdə parçalanma, baş ağrısı və baş gecələnməsi var. Dərimin rəngi də tünddür, nə edə bilərəm? Xahiş edirəm, cavablandırın. Rasim bəy yazıb, təşəkkür edirik yazdığınıza görə. Cavablandıracaq, buyurun. Yəni, yaxşı olar ki, ümumiyyətlə analiz versin qan. Ümumiyyətlə, Ulduz xanım bəyək gözəl qeyd elədi. Əksəriyyət xəstəliklərdə birbaş müraciət edilən kimi birinci ilə analizlərdən biri qan analizi olunur və qanan analizi verilməlidir. Dildə olan o çatların olması qan azlığı xəstəliyində və mədə-bağırsaq sistemində olan problemlərlə bağlı ola bilər və əgər qan azlığı varsa, yəni hansı problem varsa ona müvafiq
müalicə almaq olar. Bir sujetimiz var, onu izləyə qan azlığı xəstəliyində nə etməli? Bunu izləyə, ondan sonra verişimizi davam etdirəcəyik. Salam, hörmətli tamaşaçılar. Bugün mən sizə anemiyalarda istifadə oluna bilən bitkilərdən bir çay resepti təqdim edəcəyim. Bu çay reseptinin tərkibinə daxildir. Qicitkən bitkisi, itburnu meyvələri, dazı otu, zirə meyvəsi və yatıq qanqal otu. Demək, bunların hərəsi götürürük qicitkən yarpaqlarından bir xörək qaşığı, dazı otundan bir xörək qaşığı, zirə meyvəsi bir xörək qaşığı, yatıq qanqal otu bir xörək qaşığı. İtburnu meyvəsindən isə iki xörək qaşığı götürüb dəmliyə qoyuruq. Və üzərinə 2 stəkan qaynar su əlavə edirik. Çayımızı qoyuruq dəmə. Çay 15 dəqiqə dəmlənir, ondan sonra 1 saat qalır. Sonra süzülür və gündə 3 dəfə yeməklərdən yarım saat əvvəl yarım stəkan içilir. Çayın tərkibinə gedən bitkilər dəmir, mis, zinc, kobalt və askarbin turşusu ilə zəngin olduqlarına görə A vitamini xəstəliklərində çox gözəl effekt verirlər. Çayın tərkibinə gedən ayrı-ayrı bitkiləri həmçinin hazır çayı almaq və yaxud da ki, məsləhət almaq üçün içəri şəhərdəki fitokluba müraciət edə bilərsiniz. Bəli, sujeti izlədik, zəngimiz var. Vaxtımız çox azdır. Bir zəngimizi qəbul eləyək. Alo. Xanım, televizorun xodunu alın, zəhmət olmasa. Səsini aşağı eləyin. Alo. Eşidirəm, Vitalya xanım, sizi salamlayıram. Buyurun xanım, mən də sizi salamlayıram. Qonaqlarınızı da salamlayıram. Mən özür istəyirəm, 5 aylıq hamiləyəm. 23 yaşım var. Oturanda ayaqlarım şişir, kötü kimi olur. Başqa nə sualınız var? Başqa bir də odur ki, mənim analiz vermişəm, zəhərli zobum var, amma çox kökəm. Çox köksən. Zəhərli zobunuz var. Zəhərli zobu var, hamilədir 5 aylıq. Sonra CD analizini verirsiniz, orada nə göstərir? Xeyr, CD analizi verməmişəm, keçən avqust ayında vermişəm, mənə zülar göstərmişdi. Keçən avqust ayında, indi 5 aylıq hamiləsiniz? Bəli, hamiləyəm, amma hər ay vermişsiniz CD analizi. Xeyr. Siz uçotda, yəni növbədə deyənməmişsiniz qadın məsləhət xanasını? Xeyr, hələ deyənməmişəm. Bakıdan zəng edirsiniz xanım? Bəli, bəli. Bakıdan zəng edirsiniz, sizin zənginizi cavablandıracaq sualınızı. Biz sağ salamat inşallah sağlam bir övlad dünyaya gətirərsiniz. Buyurun Ulduz xanım, qısa olaraq cavablandırırsınız. Çox təəssüflər olsun ki, bu qədər biz məsləhətlər veririk. Bu qədər danışırıq, amma 5 aylıq hamilə gəlir mənə. Bəli, hamilə zəhərli zobu var, ayaqları şişib, bu qadın məsləhət xanasında növbədə dayanmayıb, yəni müalicə olunmur. O hər ay, hətta zülal qalxdıqda, ayağına şiş olduqda 15 gündən bir CD analizi verməlidir. İzlənməlidir, özə deyir ki, keçən zülal məsələsi olub. Yəqin ki, bəli, yəqin ki, onun böyrəklərinə əlaqədərdir, yəni zülalı yoxlatmalıdır. Amma zobdan da şişə bilər də ayaqlar. Bəli, zobdan da şişə bilər. Zoba qarşı yəqin ki, müalicəsini alır, yəni o adını çəkdi, yəqin ki, alır müalicə. Amma böyrəklər də onunla yanaşı yoxlanmalıdır. O, birazdan təzyiq də verə bilər. Mən xanımı qorxuzmuram. Ola bilsin ki, 5 ay təzyiq yoxdur, axırıncı aylarda başlasın təzyiq verməyə. Xanım suyun miqdarını düzdür, indi artıq çox demirlər, suyun miqdarını azaltmaq lazımdır. Amma müalicəni götürməlidir, zülala qarşı, böyrəyə qarşı, silik qovucu bitkilərdən istifadə etməlidir. Yalnız öz həkiminin, ginekologun Nəzarət altında. Təşəkkür edirik. Yalçın doktor, əlavə elədiyiniz nəsə varmı? Əlavə eləmək onu istəyirəm ki, mütləq qaydada həkimə müraciət eləsin və səbəb araşdırılsın və bu tipli hallarda urateya çayından istifadə edə bilər. Çünki hamiləlik dövründə baş verən ödəmlərdə, yəni həkim məsləhəti ilə nəzarət altında urateya çayından istifadə edə bilər. Amma ümumi olaraq hər bir insana vaxtı-vaxtında ən azı ildə bir dəfə, yaxşı olar ki, ildə iki dəfə həkimə müraciət olması məsləhətdir. Çünki can sağlığı ən vacib faktorlardan biridir. Ulduz xanım, qısa olaraq bir dənə sualı sizə oxuyacağım. Salam, çarə verişirəm. Məndə blastocistis hominis parazit tapılıb. Süd verəm, 2 aylıq körpəm var. Təbii yola müalicə ala bilərəm. Bədənimdə qaşınma var. Allergik dermatit diagnozu qoyulub. Bunun parazitlə əlaqəsi ola bilərmi? Zümrüt xanım bizə yazıb. Bəli, parazitlə əlaqəsi ola bilər. Yəni, o pediatrla mütləq məsləhətləşməlidir o süd vermə məsələsində. Onun məsləhətindən sonra, əgər o icazə versə, biz bitkini verə bilərik həmin parazitə qarşı. Yəni, Ulduz xanımın nömrəsində veriş boyu orada görmüşsünüz, fitoklubumuzun nömrəsi 012-506-1000.
0961-85-01'di. Orada salamlarımı göndəririm. Verilişimizin baş sponsoru Herboflora şirkəti, sponsoru Bənövşə Yaşıl Aptekdir. Bugünkü verilişində sonuna yaxınlaşırıq. Sizlərlə mən idim Füsailə Şahbəli qızı. Mən elə gəlir ki, sabah da verilişimizi davam elətdirəcək. Avitaminozlar haqqında danışacaq. Saç düzümə və makyajıma görə studiya D salınan stilist Gülüm xanıma, geyinmə görə isə Lady Shar'ın mağazalar şəbəkəsində təşəkkürümü bildirirəm. Seçim çoxdur. Siz də gedə bilərsiniz. Xüsusilə Neftçilər metrosunun yanında yerləşən Lady Shar'ın mağazasında gözəl özünüzə rəngli geyimlər seçə bilərsiniz. Bir anonsda nəzərinizə çatdırım ki, hər cümə axşamı günü efirimizdə qonaq olur. Yəni bizə Facebook səhifəsinə həm də 6974-də müraciət edən pulsuz müalicə və müayinə olunmaq insanları nəzərinə çatdırmaq istəyirəm ki, bizim Facebook və 6974-də bizə SMS göndərə bilərlər. Həm Bənövşə Yaşıl Aptek, həm də Herboflora şirkəti o müalicəni öz üzərinə götürəcək. Bizdən sonra kanalı dəyişməyin. Adaşım Füsailə Kərimlinin təqdimatında günaydın verilişi efirdə olacaq. Sağ olun, salamat qalın, özünüzdən və sağlamlığınızdan hər zaman müğayət olun. Verilişin baş sponsoru Herbal Flora.